ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. Mən mövzu ər-arvadlıq haqlarındandır və xüsusən də yəni zövcənin haqlarıdır. Və bu haqlara başlamazdan əvvəl istəyirik ki, xəta olan bir məfhumu, hansı ki, bəziləri qadın haqqında etiqad etdiyi məfhum var, yəni onu düzəldək və bu məfhum onları nəyə vadar edir? Qadınla çox ehtiyatlı davranmağa vadar edir və onlar Quran ayəsində xəta olaraq başa düşüblər. Və deyirlər ki, innə keydə əlmərati əşəddü min keydi şeytan, qadının hiləsi şeytanın hiləsindən daha şiddətlidir. Deyirlər ki, Allah Teala şeytanın hiləsini zikr edəndə deyir ki, innə keydə şeytani kənə zəifə, şeytanın hiləsi zəifdir, Nisa 76-da. Amma qadınların hiləsini zikr edəndə deyir ki, inna kayda kunna azim, həqiqətən sizin hiləniz böyükdür. Yəni bu ayəyə əsasən qadınla şeytanla daha pis davranırlar. Qadınla davranarkən şeytandan pis davranırlar və deyirlər ki, bundan çəkinmə, həzər etmək lazımdır və bu məfhum da sözsüz ki, xatadır. Çünki Allah Teala şeytanın hiləsini vəsf edərkən onun zəif olduğunu qeyd edir. Bu da bir Allahın hiləsinə müqayisədə zikr olunur. Yəni Allahın keydinə, hiləsinə müqayisədə şeytanın hiləsi zəifdir. Vələmmə vasafa keydəl mara, amma qadının hiləsini vəsf edərkən onun böyük olduğunu vəsf edir. Yəni bir nisbətili keyd Yusuf və bu da Yusuf aleyhissalamın hiləsinə nisbətdə qadınların hiləsi böyükdür. Artıq yəni qadınların hiləsi ilə şeytanın hiləsini yəni müqayisə etmək düzgün deyildir. Və alə hədə nəqulil əzvac. Və buna əsasən də ərlərə deyirik ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur. Rifqan bil qavarir. Yəni şüşələrə qarşı mülayim olun. Yəni onları nə adlandırdı? Şüşə. Fəəntum tətəamalunə mə məxluqin rəqiqil məşair. يعطي بلا حدود كل حنان وعطف والكيس من اكتشف هذه الأحاسيس والمشاعر وأحسن توجيهها. Siz yani elə bir məxluqla, yani hissiyatı incə olan bir məxluqla yani davranırsınız, onun hamısı şəfqət və istəkdir və ağıllı insan da bu hissiyatları açaraq düzgün şəkildə yönəldəndir. Zövcənin haqlarına başlamazdan əvvəl mən istəyirəm ki, sən bitərəf və insaflı mövqədə olasan və sənə bir sual verirəm, deyir. Əgər sən bir xidmətçi tutsan bir gün ərzində və o xidmətçi sənin paltarlarını yusa, sonra sənin paltarlarını ütüləsə, sonra sənin yeməyini bişirsə və evi təmizləsə, uşaqlarını tərbiyə etsə, və onun sənin yanında mükafatını olar. Və həlsə tuqabülü hədəl ihsən illə bi ihsəni mitri, məgər sən onun yaxşılığını, ona oxşar bir yaxşılıqla qarşılamayacaqsan, fə keyfə bi zəvcətikə ləti təfəalü hədə kullə, hədə bi xilər qada həcətik min cimə, və necə ola bilər ki, bütün bunların hamısını sənin üçün zövcən edir və əlavə olaraq da onunla yaxınlığın. Fələ şəkkə ənə zövcətə salih min əzəmi ni'amillə, və şək yoxdur ki, salih zövcə Allahın böyük nimətlərindəndir kişi üçün İslam nimətindən sonra. Və lidəlik yecibu alə rəcül xifvuha və riayətuha, və buna görə kişinin üzərinə düşən vacib olan onu qorumasıdır. Və ən yeşkura rabbə alə hədiyi ni'mə, və bu nimətə görə Rəbbinə şükür etməsidir. وقد جعل الله العلاقة بين الزوجين من أوثق العلاقات التي عرفتها البشرية. الله تعالى ər-arvad arasında olan əlaqəni bəşəriyyətin tanıdığı, bildiği ən möhkəm, ən güclü əlaqələrdən etmişdir. فربما لا يوجد علاقة بين اثنين مثل ما يوجد بين زوجين. Yəni ər-arvad arasında olan əlaqə kimi
diğer iki şəxs arasında heç bir əlaqə yoxdur. Və qad rabata Allahu Teala hadi al-alaqə bil-mawaddati var-rahmə. Yəni Allah Teala bu əlaqəni, bu bağlılığı sevgi və mərhəmətlə bağlamışdır. Necə ki Allah Teala Rum surəsi 21-ci ayədə buyurur: "Və min ayati an xalaqa lakum min anfusikum azwaca litaskunu ileyha və ceala beynekum mawaddatan və rahmə." Yəni Allah Teala'nın qudret nişanələrindəndir ki, sizin özünüzdən zövcələr yarattı. Sizin özünüzdən zövcələr yarattı. Onunla, o zövcələrlə ünsiyyət, sükunət, rahatlıq tapmağınız üçün. Və sizin aranızda sevgi və mərhəmət qoydu. Sevgi və mərhəmət qoydu. Yəni bu ayə əsasən, yəni alimlər buyurur ki, yəni ola bilərdi sevgi olmasa, amma sevgi olmayanda yəni ailə rəhmətə görə davam edir. Demə, həm rəhmət var, həm sevgi var. İkisi olan daha güclü olur. Hətta sevgi də aradan qalxsa, amma deyə ailə orada olan rəhmətə görə davam edir. Yəni qəsd olunan odur ki, bu yəni xislətlərin yəni evlilikdə davamlı olmasıdır. Və kullu ma kana min huquq min al-huquq bayna zawjayn qa'imun fil haqiqati لِحِفْظِ الْمَوَدَّةِ وَالْرَحْمَةِ بَيْنَهُمَا Demek ki, el-arbad arasında olan hakların hamısı sevgi ve merhametin, yani onların arasında olan sevgi ve merhametin korunması üçündür. Bunun korunması üçün diğer haklar buyurulmuştur. Kadın erinin libasıdır. Onun örtüyüdür, onun sükunətidir, qəlbinin rahatlığıdır, evladının anasıdır, həyatda onun şərikidir. Fələhə hüququn ələzzəvci. Onun əri üzərində haqları vardır. Necə ki, ərin onun üzərində haqları vardır. Allah Teala buyurur: Vələhünnə mislülləzi aleyhinnə bilmə'ruf. Kişilerin kadınlar üzerinde hakkı olduğu kimi kadınların da eyniyle kişiler üzerinde hakkı vardır. Ve Peygamber sallallahu aleyhi ve sellem Tirmizi'de gelen rivayette buyurur ki: "Ela inne lekum ala nisaikum hakkan ve li nisaikum aleikum hakka." Ve bilin ve âge olun ki sizin kadınlarınız üzerinde hakkı vardır ve kadınlarınızın da sizin üzerinizde hakkı vardır. فَعَلَى الرَّجُلُ الْمُسْلِمِ اَنْ يَتَفَحَّمَ هَذِهِ الْحُقُوقِ Yani Müslüman kişiye vacibdir ki bu hakları başa düşsün, anlasın. Ve bunları bilerek zövcəsiyle o sevgini, rəhməti kazansın, yaratsın. وَيُعَدِّ مَا لَهَ مِنْ حُقُوقِ Ve hemçinin bu hakları əda etsin, yerini etsin. وَاَنْ يَكُنَ حَرِيصًا عَلَى رِضَاهَا وَمَحَبَّتِهَا Ve onun razılığına ve onun sevgisine həris olsun. Beləliklə onların arasında işrətin, yəni xoş münasibətin davamlı olması üçün. Və bidəlikə la yədə lişşeytani fursə littəhriş beynə və beynə zəvcəti və beləliklə də özü ilə zəvcəsi arasında aranın dəyməsinə şeytan üçün fürsət buraxmasın. Və onları aralamaq üçün fürsət buraxmasın. Yəni hədə hu aqsa mə yetəmənnəhu şeytan. Şeytanın ən güclü, ən böyük arzuladığı da elə budur. Yəni ərlə arvadı ayırmaq. Və afdalu mə yədxulu aleyhi surur hu təfriqu beynə əzzəvcəyn. Və şeytanın qəlbinə də ən böyük sevinç daxil edən də ərlə arvadın ayrılmasıdır. İnşallah Allahın izni ilə sənaqda aleyh hədəl amr inşallah bu məsələni burada qət edəcək. Səhih Müslümdə gələn hədistə Cabir radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki: İnnə iblisə yadav avşəhu aləlmə. İblis öz taxtını suyun üzərinə qoyur. Sümmə yəbəxu sərayə. Sonra qoşunlarını göndərir. Fəədnəhu minhü mənzilətən əzamun fitnə. Yəciv əhəduhu fəyəqul. Və göndərdiyi qoşunlarından tabəsində olan kimsələrdən ona ən yaxın olanı ən böyük fitnə törədəndir. Və onlardan biri gələrək deyir ki, filan filan işləri gördüm. Fəyəqulu mən sənə ateşəyə. Ona deyir ki, sən heç nə etməmsən. Fümmə yəciv əhədu fəyəqulu mən tərəqtu hətta fərraqtu beynəhu beynə mərati. Və o birisi isə gəlir deyir ki, mən o qədər çalışdım, nəhayət sonunda ərlə arvadının arasını vurdum, ayırdım. Və
فَقَالَ فَيُدْنِيهِ مِنْ وَيَقُلْ نَعَمْ أَنْتْ Ve deyir ki, onu özüne yakınlaştırır. Deyir ki, bəli, sen büyük iş gördün. وَمِنَ الْحُقُقُ اَزَّوْجِيَ لِزَّوْجَهِ Demek, er avadlı haklarından, yani kadının hakları qeyd olunur. Ve onlardan el-mehru ve sadak, mehir ve sadak deyilir. Mehir yani başlıktır. Başlık parası. Ve huvel ma'lul lezi yette'akuduhul mar'a tentefiu bihi vahdaha bi sebebi nikah. Ve o da kadının evlenme sebebiyle götürdüğü maldır. Ve hukmu vucu ve onun da hükmü vacibliktir. Ve buna delil ise Kur'an'dan Allah Teala buyuruyor. Ve atun nisa'a sadukatihinna nihle. Fe intibne lekum an şeyin minhu nefse fekuluhu hani'en meriye. Siz kadınların mehirlerini vacib olarak verin. Eğer onlar könül hoşluğuyla kimese verirse onda kuşu canlıkla yiyin. Yani Allah Teala yani bu mehirleri onlara əlavə etdi. Yani onlara mənsub etdi. Yani onların mülküdür. Ve bu da delalet edir ki mehir xalis kadının haqqıdır. Yani yalnız tek o faydalana bilər. Yani heç kəsin orada faydalanma haqqı yoxdur. Hatta valideyn olsa belə, en yakını olsa belə. İlla izə əlinət. Yalnız izin verdiği zaman, izin verərsə, onda yani azaddır. Ve həmçinin diğer ayələrdə vardır. Nisa 25, Nisa 24'te de. Fənkihuhunna bi idni əhlihinna və atuhunna ucurahunna bil ma'ruf. Yani onlarla evlənin, əhlinin ailəsinin izniyle və onların haqqını, yani mehirlərini verin. Ve hemçinin Nisa 24'te de fe'atuhunna ucurahunna fariza onların mehrini farz olarak verin. Ve iza a'tatil mar'atu mahraha li ahadin bi sebebi mukhada'atin aw ikrahin aw hayan aw khawf fel mahru haramun ala men akhadahu akhada wa akala. Eğer bir kadın mehrini hile veya da mecburiyet yoluyla veya da utanarak korkudan kimese vererse artık o mehir o kimseye götüren kimseye yiyen kimseye artık haram olur. Ve hemçinin sünneden de delillerden Buhari Müslim'e gelen hadiste Enes radıyallahu anh'dan Abdurrahman İbn Avf radıyallahu anh'u der ki Kale li Resulullahi sallallahu aleyhi ve sellem tezavvajtu imraate fe kale ma astaghta kale وَزْنُ نَوَاتٍ مِنْ دَهَا فَقَالَ بَارَكَ اللّٰهُ لَكَ اَوْلٍ وَلَوْ بِشَعْتٍ Peygamber sallallahu aleyhi ve selleme Abdurrahman İbn-i deyir ki ben bir kadınla evlendim. Yani Peygamber sallallahu aleyhi ve sellem der ki mehir olarak ne verdin? Deyir ki hurmanın çeyirdeği çekisinde kızıl. Onda der ki Allah sana bereket versin. Yani bir koyun olsa keserek konaklık ver. Buhari ve Müslim'e gelen hadise Enes radıyallahu anh'dan Anna Rasulullah sallallahu aleyhi ve sellem a'taqa safiyyatan ve ce'ale itqaha sadaqaha. Peygamber sallallahu aleyhi ve sellem safiyyani azad edir ve onu azad etmesini mehir hesab edir. Ve bundan başka da deliller vardır. Vallati tedul ala vücubu sadaqil mar'a ve kadının mehrinin vacib olmasına delalet eden delillerden ve hadi me ecme aleyhi el muslimun ve buna da hemçin Müslümanlar yani icma etmişler. Ve laqad hazzara al-islam min khida'il mar'a wa akli mahriha ve İslam artık kadını aldatmağı ve onu mehrini yemeyi haram etmiş çekindirmiştir. Ve Peygamber sallallahu aleyhi ve sellem hedelemiştir. Bununla men faala hada bi ashaddil va'id kim bunu ederse şiddetli şekilde onu hedelemiştir. Hadis Hakim Müstedir eserinde geçir. Hasan isnadla Şeyh Albani hasenleştirmiştir. Ve buyurur ki İnne a'zama zunub indallah. Günahların Allah katında en büyük olanı raculun tezavvece imra. Yani bir kişi bir kadınla evlenir. Felemme qada hacetehu minha. Ondan ihtiyacını ödedikten sonra tadlaqaha onu boşuyor. Ve zehebe bi mehriha ve mehrini de vermir. Ve hemçindeki o günahlardan ve racunu iste'amele raculen fe zehebe bi ucuratihi ve bir de odur ki işçi tutur, işledir ve sonra onun hakkını vermir. Ve ahar yaktulu dabbeten abesen ve üçüncü de o günahtır ki bir hayvanı boş yere, ebes yere öldürür. Ve hemçinin haklardan gelir en yuhsinel muaşıra bil ma'ruf husnel işra. Yani onunla güzel davranmak, güzel şekilde davranmak ve bundan nezarda tutulan yani güzel yoldaşlıktır.
əziyyəti saxlamaq və bacardığı halda, gücü çatdığı halda onun haqlarını gecikdirməmək. Və izharul bişri və talaqat və imbisat və onunla gülər üzlə davranmaq, yəni gülər üzünü izhar etmək və buna da sözsüz ki, bu da vacibdir, ərə vacibdir ki, yəni xoş davranması, gülər üzlə davranması və bu, buna da əsl odur ki, Nisa surəsi 19-cu ayədə Allah təala buyurur: "Və aşiruhunnə bil məruf." Onlarla gözəl şəkildə davranın. İbn Kəsir rəhiməhullah bu ayənin təfsirində buyurur ki: "Ey tayyibu aqvalakum lehunnə." Yəni siz sözlərinizi onlar üçün pak edin, təmiz edin, gözəl edin. "Və hassinu əf'alakum və hey'atikum bihasabi qudratikum." Siz əməllərinizi, formanızı bacardığınız qədər gözəl edin, necə ki siz onlardan gözəl formada, geyimdə, hərəkətdə olmasını istəyirsiniz və siz də gözəl şəkildə geyinin, gözəl şəkildə olun. Fəf'al əntə bihə mitlə, sən də onun mislini et. Necə ki sən özün ondan istəyirsən, istədiyin şəkildə özündə ol. Necə ki Allah Teala buyurur: "Və ləhunnə mitlü ləzi əleyhinnə min məruf." Necə ki kişilərin qadınlar üzərində haqqı olduğu kimi, eyni ilə də qadınların kişilər üzərində haqqı vardır. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Xeyrukum xeyrukum li əhlihi və ana xeyrukum li əhli" və sizin xeyriniz ailəsi üçün xeyirli olandır və mən də sizin şərinizdə öz ailəm üçün ən xeyirli olanam. Qurdur rahimehullah bu ayənin təfsirində buyurur: "Və hədə mithlə qavlihi" və bu da Allah Teala'nın digər ayəsi kimidir: "Fə imsəkum bi məruf" ya da yaxşı saxlamaqdır. Yəni buraxanda da, boşayanda da gözəl şəkildə tərk eləməsi və saxladığı zamanda məruf, yəni yaxşı, gözəl şəkildə saxlamasıdır. Və zəlikə təvfiyyətu haqqiha minəl məhr. Bu da necə olur? Onun mehirdən və xərclikdən nəfaqa deyilir. Ümumi bu nəfaqa adlanır. Yəni onun evlə təmin etməsi, əyin başıdır, yeməkdir. Bütün bunlar nafaqaya daxildir və bunları tam şəkildə verməsidir. Və əllə yəbəsə fi vəcihə bi qeyri zənbin. Heç bir günah olmadan üzünə qaşqabaqlı şəkildə çıxmamasıdır. Yəni qaşqabaqlı olmamasıdır, üzünü turşutmamasıdır. Və əllə yəkuna fəzzan qalidha və la qalidha. Nə sərt, nə də qaba olmamalıdır. Və la mudhiyan meylən ilə qeyrihə və başqasına da meyl etdiyini, əgər digər zövcəsi varsa, ona meyl etdiyini aşkarda hiss etdirməməlidir, izhar etməməlidir. Və həzihil əyə alə icaziyə, deyir ki, bu ayə qısa olmasına baxmayaraq, bir dənə iki kəlmədir, imsəkum bi məruf, qısa olmasına baxmayaraq, gözəl davranışın bütün növlərini özündə əhatə etmişdir. Min husnil müamələ məz zövcə, zövcə ilə gözəl davranmaq, ona xor baxmamaq, onun ailəsini məzəmmətləməmək, pisləməmək və bundan başqa qadının xoşlamadığı, sevmədiyi işləri ona etməmək. Fələ yənbəqli zövci ən yəfələhə məl mara, yəni kişiyə yaraşmaz ki, zövcəsi ilə bunları etsin. Fəttəqilləhə iyyən zövc fi zövcətikə və buna görə də, ey ər, sən öz zövcən haqqında Allahdan qorx, vəndur bi ayni minər rəhmə və rəhmət gözü ilə bax. Peyğəmbər sallallahu aleyhi və sələm sözünə. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur: İstəvsu bin nisai xeyra. Qadınlarla xeyirli, yaxşı davranmağı sizə tövsiyə edirəm. Bu ki, Peyğəmbər sallallahu aleyhi və sələm vəsiyyətidir. Vəsiyyət olaraq götürün. Fə innəhunnə əvanin indəkum. Çünki onlar sizin yanınızda əsirlərdir. Əsir, əvan əsir deməkdir. Yəni, bu da dəlalət edir ki, əsirdirsə, yəni zəifdir, miskindir. Mənə qovli Nəbi s.ə.v. Peyğəmbər s.ə.v. hədisdə keçən istovsu sözü isminə istisa, yəni vəsiyyəti qabul edin. Fəkə ənəhu yəqul, elə bir ki, Peyğəmbər s.ə.v. deyir ki, usikum bihim nə, yəni mən onları sizə tapşırıram. Mənim onlar haqqında olan vəsiyyətimi qabul edin. Fəyəcib ələ zəvci əl-ihsən iləyhə və buna görə kişiyə vacibdir ona yaxşılıq etməsi və ən yətərəffəqə bihə onunla yumşaq olması, davranması və Peyğəmbər s.ə.v. buyurur: Mən yuhramur rifqa yuhramul xayra kullə. Kimdir mülayimlikdən, yumşaqlıqdan məhrum olarsa, yumşaqlıqdan məhrum olan kimsə bütün xeyirdən məhrum olar. Və
Ve həmçinin Peygamber sallallahu əleyhi və səlləm qadınlar haqqında tövsiyə etmişdir. Necə ki Buxarıda gəlir və Müslimdə gəlir bu hədis. İstavsu bin Nisa-i Xeyra, yəni qadınlarla yaxşı davranın, bu barədə olan tövsiyəmi qəbul edin. Fə innəhunnə xuliqnə min dələ' əvac. Çünki onlar əyri qabırğadan yaranmışlar. Və innə əvacə şeyin fi dələ ələ. Və qabırğanın da ən əyri hissəsi, ən üst hissəsidir, ən yuxarı hissəsidir. Fə in zəhəbtə tuqimahu kəsərtə. Əgər sən o əyri yeri düzəltmək istəyirsən, sındıracaqsan. Və in taraktahu ləm yəzəl əvacən. Əgər onu toxunmasan, əyri olaraq qalacaqdır. Fə stəusu bin nisəyi xayra. Və qadınlarla yaxşı davranın. Fə nəbi s.ə.v. yuraqiyu fi hüsnül müaşirəti məannisə. Fə Peyğəmbər s.ə.v. qadınlarla gözəl davranmağa rəğbətləndirir. İzə alimə rəcul fitrətəl mər'a əlləti fətərəhə Allahu aleyhə. Əgər kişi qadının fitrətini bilərsə, hansı ki Allah Teala qadını o fitrət üzərində yaradıb, onu bilərsə, fə eynəyidin yətəaməlu alə hədəl əsas və onda bu əsas üzərində o qadınla davranar və o fəzilət babından və onunla əxlaqını gözəlləşdirər. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur. Necə ki, tirimizə gələn rəvayətdə səhi isnadla Əkməlül müminin imanın əhsənuhum xuluqan. Müminlər içərisində imanı ən kamil olan, əxlaqı ən gözəl olandır. Və xiyarukum xiyarukum linisaihim. Sizin xeyirliniz qadınları üçün xeyirli olandır. Və Tirmizi və İbn-i Hibbəndə gələn əsərlərdə, hədislərdə isə yenə səhi isnadla gəlir. Xeyrukum xeyrukum li əhli, sizin ən xeyriniz ailəsi üçün xeyirli olandır. Və ənə xeyrukum li əhli və mən də sizin şəhərinizdə öz ailəm üçün ən xeyirli olanam. ولما خطب علي رضي الله عنه فاطمة رضي الله عنها قال رسول الله صلى الله عليه وسلم هي لك على أن تحسن صحبتها. Bu hadis tabaranda keçir səhih isnadla. Yəni Ali radiyallahu anhu Fatimə ilə evlənmək istədiyi zaman, nişan bağladığı zaman Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni o sənindir, amma onunla yaxşı davranmaq şərti ilə, yəni gözəl davranmaq şərti ilə. Və yaxşı davranmaq və gözəl davranmağa aiddir. Birinci, gülər üzlü olmaq və xoş sözlər demək. Gülər üzlü olmaq və xoş söz demək. Müslümün səhi əsərində gəlir. Peyğəmbər s.ə.v. buyurur. Lə təhqirannə minəl mə'rufi şeyə. Sən yaxşı əməllərdən heç birini aşağı dəyərsiz görmə. وَلَوْ أَنْ تَلْقَ أَخَاكَ بِوَجْهٍ طَلِقٍ Və hətta qardaşınla gülər üzlə qarşılaşmağı belə. Yəni, biganə yanaşmalar. Demək ki, bu nə əməldir ki, mən buna məhəl qoymaması. Bilməlidir ki, bunun özündə də savab vardır. Yəni, insan etdiyi əmələ biganə yanaşmamalı və belə insanların gözündə aşağı görünən bir əməl olsa belə, yəni o belə böyük bir əməl olmasa belə diqqət yetirməlidir. Və digər rəvayətdə isə Əbu Davudda keçir, Şeyx Əlvan Rəhməllah səhiləşdirmişdir və buyurur ki, Lə təhqirannə minəl mə'rufi şeyə və ən tükəllimə əxaka və əntə mumbasıtun iləyhi bi vəcik fə innə dəlikə minəl mə'ruf. Sən yaxşı əməldən heç birini xor görmə, aşağı görmə, hətta qardaşınla danışdığın zaman yəni gülər üzlə danışmağını belə aşağı görmə, çünki bu özü də məruf sayılır, yəni yaxşı əməl sayılır. Fəhədə yəkunu minəl məruf mə axikəl muslim əl-qarib ənkə. Əgərdir bu, sənin müsəlman qardaşınla, səndən uzaq olan qərib bir kimsə ilə belədirsə, fəmə bəlükə idə kənəl vəcvü mumbasız li zövcətik. Onda sənin öz zövcənlə xoş, gülər üzlə danışmağın, davranmağın necə olar? Peyğəmbər s.ə.v. buyurur, Buxarı və Müslimdə gələn hədisə Əbu Hüreyrə radiyallahu anhudan وَالْكَلِمَةُ الطَّيِّبَةُ صَدَقَ Yəni, xoş kəlmə sədəqədir. Gözəl söz sədəqədir. وَمَنْ أَحَقُّ مِنَ الزَّوْجَةِ بِهَذَا الْمَعْرُوفِ Yəni, bu yaxşılığa zövcədən daha haqlı, daha layiq olan kim vardır? Və hədiyə sadaqa və həmçin bu sədəqəyə فَجْعَلْ كَلَامَكَ لِزَوْجَتِكَ عِبَادə Və sən zövcənlə olan kəlamını, danışığını ibadət hesab elə. اِنَّ لِلْكَلِمَةِ الطَّيِّبَةِ سِحْرًا فِي قُلُوبِ النَّاسِ Həqiqətən gözəl sözün, xoş kəlmənin insanların qəlbində bir sehir kimi təsiri vardır.
ve hususen de kadınlara. فَاِنَّهُنَّ أَصْحَابُ عَوَاطِفِ تُهَيِّجُهَا الْاِبْتِسَامَةُ وَالْكَرِمُ الطَّيِّبُ. Çünkü onlar hissiyat sahipleridir. Hatta güler yüz ve hoş söz onlara tesir edir. اِنَّ الْمَرَةَ لَا تَحْتَاجُ اِلَى مَالٍ وَمَتَاعِ الدُّنْيَا. Yani kadın, yani çoklu mal devlete, dünya malına ihtiyacı yoktur. مِمَّ تَحْتَاجُ مِنَ الْكَلِمَةِ الطَّيِّبَةِ. Yani hoş sözden daha çok ona ihtiyacı yoktur. Yani en çok ona ihtiyacı olduğu hoş sözdür. Teş'uru fiha bi karame. Yani o hoş sözde kadın öz hürmetini, insani kıymetini hissedir. Fel kelimetu tayyibe vel ibtisametu cemile min aghlal hedaya elleti yuqaddimuha zevcun zevcatihi. Demek hoş söz ve hemçinin güzel şekilde gülümsemek, güler yüzlü olmak kişinin zevcesine takdim ettiği en değerli, en bahalı, en kıymetli hediyelerdendir. Hususan عندما تقوم المرأة بخدمة بيتها وزوجها. Hususan da kadın evin ve erinin hizmetinde durduğu zaman. فيقابلها بالكلمة الطيبة. O yaxşılığı güzel sözlə qarşılayır. Ona dua edir. والدعاء أن يبارك الله فيها. Və ona dua edir ki Allah bərəkət versin. فالمرأة إن وجدت معروفها يشكى. Və qadın görəndə ki onun yaxşı işləri təşəkkür olunur. Şükürlə qarşılanır və onun etdiyi yaxşı əməllər zikr olunur, küfr olunmur. Onda o da öz ərini tərifləyir və ona olan yaxşılığında daha fəal olur və onun əmrini daha gözəl şəkildə yerinə yetirir. Bəlkənə dəlikə mu'inən ləhə aləl bəqa aləl işlə. Və bu özü, bu yəni davranış, gözəl davranış, xoş sözlər və bu gözəl işrətin, yəni davranışın davamlı olmasına yardım edir. Vandur axil habib li thawa ve cezal kelamit tayyib. Bax di ey kardeşim. Hoş sözün mükafatına ve sevabına. İmam Ahmed ve Hakim öz eserlerinde İbn Ömer radıyallahu anhuma'dan rivayet etmişler, tahric etmişler. Qala qala Rasulullah sallallahu aleyhi ve sellem. Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur. İnne fil cenneti gurafa. Cennette bir otaklar vardır. Yura zahiruha min batine. O otakların çölü dahilinden görsenir. Ve batinuha min zahiriha ve dahili ise çölünden görsenir. Fekale Ebu Malik el-Eş'ari. Eş'ari radıyallahu anhu. Ebu Malik el-Eş'ari radıyallahu anhu deyir ki limen hiye ya Resulullah. Yani bu otaklar kimler üçündü? Yani Peygamber'de böyle otaklar var. Ve sahabe de soruşuyor ki bu otaklar kimler üçündü? Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki limen atabel kelam. وَاَطْعَمَ الطَّعَامِ وَبَاتَ قَائِمًا وَالنَّاسُ نِيَامِ. Yani bu otaklar hoş söz diyenlere, yemek yedirenlere ve insanlar yattığı zaman kıyamda olanlara. Yani gece vakti, gece namazını kılanlara. لِمَنْ اَطَابَ الْكَلَمِ. Yani danışığını, sözlerini yakışlaştıranlara. Şeyhlerden biri deyir ki, اِنَّ الْكَلِمَةَ الطَّيِّبَ اَغْلَ عِنْدَ الزَّوْجَةِ fi kathim min al-ahyan min al-huli athmina. Yani hoş söz bir çox vaxtı qadınlar üçün qiymətli bəlbəzək əşyalarından da daha qiymətlidir. Hətta bahalı paltardan da qiymətlidir. Wa zalika li'anna al-atifata al-muhabbiba allati tabuthu al-kalimatu at-tayyibah ghidha'u ar-ruh. Çünki belə hoş sözlər ruhun qidasıdır. Fa kama annahu la hayata lil-badan bila ta'am. Necə ki bədənin yemek olmadan, yemeksiz hayatı olmadığı kimi, hemçinin de ruhun da şirin, ince söz olmadan hayatı yoktur. Yani ruhun da hayatı hoş sözlendir. Ve sen de öz zövcene lezzetli bir yemek pişirdiği zaman, o yemeği bir kabda təqdim ettiği zaman teşekkür et. Hansı ki o yemeği elleriyle hazırlayıp, ve güler yüzle ve onu tarifleyerek teşekkür et. Ve tehaddet an mahasini ve cemali, onun güzelliğinden danış. Ve nisa yu'cibuhunne sena, çünkü kadınların tarif hoşuna gelir. Tarifi hoşluyorlar ve onlara tesir edir. Uzkur leha imtinaneke li riayetiha ve hidmetiha leke ve li beytike ve evladik. Ve onun bu yaxşılıqlarını, xidmətini, sənə, evinə və evladına olan xidmətini xatırla və təşəkkürlə qarşıla. Necə ki deyilmişdir, min husnil işrati tıybul kələm
ve husnul fi'al vel hiyat ve tagadi anil hafavat. Güzel davranışa aittir. Hoş söz, yaxşı əməllər, yaxşı formada geyimdə olmaq və bir də xatalara göz yummaq. Xatalara, səhvlərə göz yummaq. Bax Peyğəmbər sallallahu aleyhi ve sellemin fiilinə, öz əhli beyti ilə olan davranışına. Müslümdə gələn rəvayətdə Aişə radiyallahu anhə deyir ki, Kuntu əşrabu minəl inəyi və ənə hayd. Mən heyzliykən bir qabdan su içirdim. Sonra o qabı Peyğəmbər sallallahu aleyhi ve selleme verirdim. Fəyədəu fəhu alə mövdu'i fi. Peyğəmbər sallallahu aleyhi ve sellem o qabdan mənim ağzımla içdiyim yerdən içərdi. Və ət'arraqul irqa və ənə hayd. Deyim, mən ətin olduğu bir sümüyü götürərdim, o ətdən yeyərdim. Fəuatihin nəviyyə salsan və yedikdən sonra Peyğəmbər salsan verirdim. Fəyədəu fəməhu fil mövdu'illədi vədaatu fihi fəmi. Mənim ağzımı qoyduğum yerdən Peyğəmbər salsan dişləyərək yerdi. Bu da dəlil yani Peyğəmbər salsan yani gözəl davranışına. Və həmçinin gözəl davranışa daxildir. Ən yecisə ma'ahə və yuənisəhə və yusəmirəhə. Onunla birgə oturmaq, ünsiyyətdə olmaq və gecə onunla söhbət etmək. Kəmə kənə yəfəlu nəbi s.ə.v. məazi vacilik. Peyğəmbər s.ə.v. öz zəvcələyi ilə belə edərdi. Fəqat kənə nəbi s.ə.v. yusallil işə thumma yedhəv ilə beyti. Peyğəmbər s.ə.v. işanı qıldıqdan sonra evinə gedərdi. Və yədxulu alə əhlihi və yuhaddithuhum və yusəmiruhum. Ailəsinin yanına daxil olar və onları danışdırar və onlarla səmar edərdi. Səmar. Səmar ərəb dilində gecə söhbətinə deyilir. Gecə danışığına, gecə oturaraq söhbət etməyə. Fələhunnə aleyhi hüquq. Onların Peyğəmbər s.ə.v. üzərində haqlar var idi. Fəliyən təbi ilə hədəllədinə yaqdunə səharatim aləl məqahi av fin nəvadi av indən ixvə thumə yədəv ilə beydi və zəvcətü nəimə. Sən deyib, bax o kəslərə ki, onlar vaxtlarını, gecə vaxtlarını çayxanalarda keçirir və yaxud digər klublarda keçirir və yaxud da qardaşların yanında keçirir, sonra evinə gəldiyi zaman artıq zövcəsi yatmış olur. Və rubbə məxaraci fissabə vahiyyə nəim aynan və bəzən də səhər evindən çıxdığı zaman o yenə yatmış olur. Fə eynəl vuddu vəl unsu və husnul işrə. Onda o sevgi, ünsiyyət, gözəl davranış diharda qaldı. Əynə huvə min hədi nəbiyyə sallallahu aleyhi və səlləm və o insandı Peyğəmbər sallallahu aleyhi və səlləmin davranışından hardadır. Allah-u Teala Əhzab Sürəsi 20. ayədə buyurur. Ləqad kənə ləkum fi rasulilləhi usvatun həsənə. Artıq Peyğəmbər sallallahu aleyhi və səlləmdə sizin üçün gözəl nümunə vardır. Buxar Müslümdə gələn hədisi Aişə radiyallahu anhədən deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm fəcr namazının İki rəkat sünnəsini qıldıqda sonra fəin kuntu mutayaqqidatan həddəthəni. Əgər mən ayıqamsa, ayıq olduğum zaman mənimlə danışardı. Və illə iddaca həttə yuəzzinə bir salə. Yoxsa uzanardı iqamə verilənədək. Və həmçinin gözəl davranışa aiddir. Ən yetəzəyyənə və yetəcəmmələ ləhə. Yəni kişinin qadın üçün bəzənməsi, gözəlləşməsi. Fəminə l-muaşirəti bil-məruf ən yetəzəyyənə və yetəcəmmələ ləhə və həmçin gözəl davranışa aiddir. Kişinin də bəzənməsi necə ki, özü istəyir ki, qadını özü üçün bəzənsin. Qalə Yahya ibn Abdurrahman əl-Hanvali ətəytü Muhammed ibn Hənəfiyyə fəxərəcə iləyyə fi milhafətin hamra və lihyətuhu təqoturu minəl qaliyə fəqultum mə hədə qalə innə hədi milhafə القطح علي امراتي ودهنتني بالطيب وانهن اشتهين منا ما نشتهي منهن. Və burada gəlir Yahya ibn Abdurrahman Əl-Hanzar deyir ki, mən Muhammed ibn Hənəfiyyənin yanına gəldim və o mənim yanıma qırmızı yorğanda çıxdı və saqqalından da ətir tökülürdü. O vaxt yəni yağlı ətirlər olur, tökülürdü. Və dedim ki, bu nədir? Deyir ki, bu yorğanı mənim üzərimə yoldaşım atıb və məni ətirləyib və biz onlardan istədiyimizi onlar da bizdən istəyirlər. Yəni, bəzənməyi, gözəl olmağı, ətirlənməyi. İbn Abbas radiyallahu anhuma deyərdi ki, İnni uhibbu ən ətəzəyyənə limrati kəmə uhibbu ən tətəzəyyənə li.
deyir ki zövcəmin, yoldaşımın mənim üçün bəzənməsini sevdiyim, istədiyim kimi mən də onun üçün bəzənməyi sevirəm, istəyirəm. Və həmçinin dördüncü gözəl davranışa aiddir sevgi və mərhəmət. Əl-məvəddətu və rəhmətu aslu xusnu sohbəti vəl-müaşırı. Gözəl davranışın əsli, bünövrəsi, kökü sevgi və mərhəmətdir. Və səadətin sirri də elə budur. Xoşbəxtliyin sirri də sevgi və mərhəmətdir. Allah Teala buyurur: "Və min ayati en halaka lekum min enfusikum azvacan litaskunu ileyha ve ceala beynekum mevaddeten ve rahme." Allah'ın qudrət nişanələrindəndir ki, sizin özünüzdən sizin üçün zövcələr yaratdı, onlarla ünsiyyət tapmağınız üçün və sizin aranızda sevgi və mərhəmət qoydu. Və sevgi və mərhəmətin formalarından necə ki xəbərdə gəlmişdir, İmam Müslimdə, Müslimin əsərində möminlərin anası Ayşə radiyallahu anhədən deyir ki: "Mə daraba Rasulullah sallallahu aleyhi ve sellem şey'en qattu biyadihi." Peyğəmbər sallallahu aleyhi ve sellem əli ilə heç bir şey vurmamışdır. Nə qadın, nə xidmətçini. İllə ən yücəyidi fisəbillə, Allah yolunda vuruşduğundan başqa. "Və mənilə minhu şey'un qattu fəyəntəqimu min sahibihi." Ona bir şey toxunduğu zaman, yəni ona görə heç vaxt onun onu edəndən intiqam almamışdır. İllə ən yuntəqə şeyu min məharimillə fəyəntəqim. Yalnız Allahın qoyduğu qaydalar pozulduğu zaman, haramları işləndiyi zaman onda Peyğəmbər s.ə.v. intiqam alardı. Fəhədəl hədid yubeyinu becələ ənnə nəbiyyə s.ə.v. ləm yəntasili nəfsi qat. Bu hədis açıq aydın bəyan edir ki, Peyğəmbər s.ə.v. heç vaxt öz nəfsi üçün intiqam almamışdır. Əksinə, öz zövcələri ilə sevgi və mərhəmətlə davranardı. İllə ən tuntəhəkə məharimullah, Allahın qoyduğu qaydalar pozulduğu zaman bu istisnadır və onda qəzəblənərdi. Və həmçinin gözəl davranışa daxildir, evə girdiyi zaman zövcəsinə salam verməsi. Bu da kişinin zövcəsinə olan gözəl davranışına aiddir, evinə girdiyi zaman salam verməsi. Və bu da sevginin, rəhmətin, mərhəmətin ər-arvad arasında yayılmasına səbəbdir. Və həmçinin bərəkətin gəlməsinə səbəbdir. İmam Müslimin səhi əsərində Peyğəmbər s.ə.v. buyurur: "Vəllədi nəfsi biyədi, nəfsim əlində olan and olsun ki, lə tədxulun əl-cənnətə həttə tu'minu, iman gətirmədikcə cənnətə girməzsiniz. Və lə tu'minu həttə təhəbbu, və bir-birinizi sevmədikcə iman gətirmiş olmazsınız. Əvvələ ədullukum alə şeyin edə fəaltumuhu təhəbəbtum, mən sizə elə bir şey öyrədimmi, göstərimmi ki, onu etdiyiniz zaman bir-birinizi sevərsiniz. Əfşü sələmə beynəkum, və öz aranızda salamı yayın." Və həmçinin Tirmizə gələn rəvayətdə Ənəs radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Ya bunayya izə dəxəltə alə əhlikə fəsəllim." Ey oğlum, evinə girdiyin zaman, əhlinin, ailənin yanına girdiyin zaman salam ver. "Yakun sələmukə barakatan aleyk." Fikir verin, sənin deyə salam verməyin sənə bərəkət olar. "Və alə əhli beytikə." Və həmçinin sənin ev əhlinə bərəkət olar. Evə girdiyin zaman salam vermək, hətta boş olsa belə. Bu hədis səhihdir, səhih tərqib və tərhibdə keçir. "Və mən dəxələ alə əhliyi bi sələm fəhvə fi kələ illəhi və xifzihi və riayəti." Kim evinə girdiyi zaman, fikir verin, kim evinə girdiyi zaman salamla daxil olarsa, o insan Allahın himayəsində, Allahın hifzində, Allahın qorumasında olar. Həqiqətən dəhşətli hədislər var bu barədə. Abu Davud və İbn Hibbəndə keçir. Abu Umamə radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Səlâfətun kulluhum daminun aləllah." Yəni, üç kimsə vardır ki, onların hamısı Allahın qoruması, himayəsindədir. "İn aşə rüziqa və kufi." Əgər o insan yaşayarsa, ona ruzi verirlər və o qorunar. "Və immətə ədxələhullahul cənnə." Və ölərsə, Allah da cənnətə daxil edər. "Mən dəxələ beytəhu fəsəlləmə fəhvə." Onlardan biri də evinə girdiyi zaman, evinə girdiyi zaman salam verəndir. Evinə girdiyi zaman salam verən Allahın himayəsində olar. Və həmçinin gözəl davranışa aiddir onun ailəsinə də hörmət etmək. Zövcənin ailəsinə hörmət etmək. "Fəyüvaqqiruhum
onlara ehtiram etməsi və yərfəu min şənihim əməməhə xasə və xüsusən də onun qarşısında, yəni onların dərəcəsini, valideynlərinin dərəcəsini qaldırmasıdır və onları danlamamasıdır, məzəmmətləməməsi, pisləməməsidir. Və hədə yəzidu min məhəbbəti zəvcəti li zəvcəyə, xüsusən də yəni zəvcənin ailəsinə insan hörmət qoyanda və bu sevginin artmasına daha böyük bir səbəbdir. Və müamələtü əhli bil misl fəyəkunu əl-vifaq bədələn minəşşiqaq və elə bilir ki, ayrılığın əvəzinə daha da birləşmə hasılı olur. Yəni bu, yəni ailəsinə hörmət qoyduğu üçün zövcəsi də ərinə hörmət qoyur. Vəl-ülfətü məkən nufra vəl-uns məkən vəhşə. Və buna görə, yəni ayrılığın yerinə ülfət hasılı olur və həmçinin uzaqlaşmağın əvəzinə ünsiyyət hasılı olur. Və həmçinin davranışlara daxil, gözəl davranışa 7-ci ən yarəhə idə marıda xəstələndiyi zaman yəni ona baxmasıdır. Fəqad qabə Uthman ibn Affan radiyallahu anhu an qazvəti Bədr. Osman radiyallahu anhu Bədr döyüşündə iştirak etməmişdir, geridə qalmışdır. Niyə görə? Ləənnə zəvcəhu Ruqayyə bint Rasulillah. Çünki onun zəvcəsi Peyğəmbər s.ə.v. qızı Ruqayyə radiyallahu anhu həm xəstə idi. Fəqal ləhu Rasulullah s.ə.v. Peyğəmbər s.ə.v. ona deyir ki, əqim məhə, onunla birgə qal. Və ləkə əcru mən şəhidə bədran və səhmuhə və səhmuhu. Və deyir ki, sən deyir, orada qal və ona xidmət et və sənə Bədirdə, o döyüş, Bədir döyüşündə iştirak edənin həm əcri vardır və həmçinin payı vardır o qənimətdə, pay düşür də. Eyni ilə o payda var. Hədis Buxarıda keçir. Və həmçinin gözəl davranışa aiddir. Ən yusaidəhə idə kənət məriza, av fīmə fəqulə aleyhə, av indəl həmni, av indəl vəd'i. Yəni, ona kömək etməsi xəstə olduğu zaman və yaxud da ona ağır bir şey olduğu zaman və digər vaxtlarında, hamiləlik vaxtında ona yardım etmək. Və hədə leysə aybən vələ naqsan fī rüculətir rəcul. Yəni, bu cür vaxtlarında kömək etməsi bu kişinin kişiliyinə naqislik gətirmir və eyib də deyildir. Və innəmə huvəl muruətu vəl kəram. Və bu muruət sayılır. Yəni, kişilik sayılır, hörmət sayılır, rəhmət və şəfqət sayılır. Və mən lə yərhəm, lə yurhəm. Rəhm etməyən rəhm olunmaz. Peyğəmbər s.ə.v. buyurur. Ər-rahimunə yərhəmuhumullah. Rəhm edənlərə Allah rəhm edər. İrhamu əhləl ard, yərhamukum əhlus səmə. Siz yer əhlinə rəhmət edin və göy əhli də sizə rəhm edər. Göydə olanlar da sizə rəhm edər. Fəhə huvə əzəmur ricəli Muhammedun sallallahu aleyhi və səlləm lə yəstənkifə əbədə. Və budur, kişilərin ən əzəmətlisi olan Muhammed sallallahu aleyhi və səlləm heç vaxt belə şeydən boyun qaçırmazdır. Və huvə ləzi yəhmül əbəəl ümmətil İsləmiyə bi əsrə. Bütün ümmətin yükünü daşımaqla yanaşı, yenə zövcəsini kümək edərdir. Bütün ümmətin yükünü daşı, bununla yanaşı ev işində zövcəsinə kömək edərdi. Və huvə məsəlul ələ, ən ucə misaldı odur. Ədəb-ül Müfrəddə gələn hədisdə Aişə radiyallahu anhə deyir ki, Kənə Rasulullah s.ə.v. yəfli thəvbəhu və yəhlibu şətəhu və yəxdimu nəfsəhu. Yəni, Peyğəmbər s.ə.v. yəni paltarını tikər və qoyunu sağar və özünə də xidmət edərdi. Və firvayət kənə yaxsifun nə'lə, hətta ayaqqabını düzəldər, və yarqa'u thəvb, yəni paltara yamaq vurardı, və yaxidu və tikərdi. Və indəl Buxari, Buxarıda gələn avayət, Əsvəd ibn Yəzid ənəxaydən, Aşir radiyallahu anhədən soruşur, Mə kənə ənnəbiyyü sallallahu aleyhi və səlləm yasnağu fil beyt. Peyğəmbər s.ə.v. evində nə edərdi? Deyir ki, kənə yəkunu fi mihnəti əhlihi, ailəsinin xidmətində olardı. Fə idə səmiyəl əzənə xaraç, əzanı işlən kimi isə çıxardı. Və Buxarıda gələn rəvayət, Aşir radiyallahu anhədə, kənə Rasulullah sallallahu aleyhi və səlləm yəkunu fi mihnəti əhli. Peyğəmbər s.ə.v. ailəsinin xidmətində olardı. Fə idə hadaratı salatu xaraca ilə salat, namaz vaxtı gəldiyi zaman namaza çıxardı. Və həmçinin gözəl davranışa aiddir. 9-cu Ən yasbirə aleyhə, ona səbr etməsi. Və ən yəfu ənhə və yura'iyə mə fiyhə min cənibil qusuri əl-fitari. Deməli, onunla əff etməsi və həmçinin onun fitrətində olan
kusurlar, naqislikler ortaya çıktığı zaman güzəşdə getməsi, nəzərə alması. Fəmən minnə min əhədi illə və ləhu əxta və dunu və bizdən elə bir kimsə yoxdur ki, onun xatası və günahı olmasın. Və hədə tabiatul bəşər. Yəni, bu, bəşərin təbiətidir və həmçin qadının təbiəti belədir. Kəmə fəhəmə hələnə Rasulullah s.a.v. necə ki, bunu bizə Peyğəmbər s.a.v. anlatmışdır, başa salmışdır. Buxar Müslümə gələn hədisdə Əbu Hurayrə radiyallahu anhudan deyir ki, Mən kən yuminu billəhu vəl-yəvmin əxir fəidə şeydə əmrən fəl yətəkəlləm bi xeyrin avl yəskud. Kim Allaha və qiyamət gününə inanırsa, bir işə şahid olarsa, ya xeyir danışsın və ya xüsusun, və stavsu bin nisə, və qadınlarla yaxşı davranın. Fə innəl mərətə xuliqat min dərə. Qadın əyri qabırğadan yaranmışdır. Və innə əvəcə şeyin fi dərə ələ. Və qabırğanın da ən əyri hissəsi, ən yuxarı hissəsidir. İn zəhəbdə tuqimahu kəsərtə. Əgər onu düzəltmək istəsən, sındıracaqsan. Və in qtaraqtəhu ləm yəzəl əvəc. Tərk etsən, əyri olaraq qalacaqdır. İstavzu bin nisə xeyra. Və qadınlarla gözəl davranın. Deməli, bu hədisdə ənnəl mərə tuqavvə, ləkin tuqavvən bir rifq. Yəni, bu hədis onu bildirir ki, qadın düzəldilməlidir. Amma mülayim şəkildə. Düzəldilməlidir, mülayim şəkildə. İbn Hacer Rahiməullah Fəthül Bəridə deyir ki, və fil hədisi ramzun ilə təqvim bir rifq. Yəni, bu hədisdə işarə vardır. Qadını mülayim şəkildə düzəltməyə işarə vardır. Bi heythu lə yubəliğu fi. Yəni, həddini aşmamalıdır ki, sına bilər. Və həmçinin buraxmamalıdır ki, tam əyri olaraq qalsın. Və ilə hədə əşarəl Buxari fi bəb və Buxari rahiməullah özü də babda buna işarə etmişdir. Və həmçinin digər hədisdə İmam Əhmədin müsnədində Şeyx Alban rahiməullah Səhil Cəmiyyədə səhilləşdirmişdir. Samura radiyallahu anhudan deyir ki, qala Rasulullah sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm, buyurmuşdur. İnnel mərətə xuliqat min dilə. Qadın qabırğadan yaranmışdır. Və innəkə in turid iqamətə dilə if təksiruha fədərihə təiş bihə. Əgər sən deyir onu düzəltmək istəsən, sındıracaqsan, yəni onu yola ver ki, onunla yaşaya biləsən. Və lə yəni dəlikə ədəmə təqvimin əvcəl. Bu, o demək deyil ki, onda olan əyriliyi düzəltməməlisən. Xasada ilə təaddə hüdud Allah, xüsusən dedi Allahın hədlərini aşdığı zaman düzəldilməlidir. Yox adı minhə əllə yətrək ələ əvfəci və həmçinin buradan fayda olaraq çıxarılır ki, qadını əyriliyində saxlamaq da olmaz. İlə təaddət mə tubiət əleyhi minən naqsı ilə təatil məsiyyəti min mübaşərətiyə əv tərkil vacib və innəmə yətrək ələ əvfəci fil umuril mübahə. Xüsusən də qadın, yəni hər hansı bir günaha düşərsə asiliyə, onda düzəldilməlidir. Və yaxud da vacibi tərk etdiyi zaman düzəldilməlidir. Və burada hədisdə tərk olunan sən o əyriliyi tərk edə bilərsən, saxlaya bilərsən, bu icazəli olan işlərdədir. Mübah olan işlərdədir. Və hədisdə gələn sındırmaq məsələsi, yəni nə demək, sındırarsan, yəni boşayarsan. Boşamaq demək. Və ində həbdə tuqimə kəsərtə və kəsruha talaqva. Yəni sən onu tam düzəltmək istəsən, sındıracaqsan, yəni sındırmağın da nədir? Onu boşamağındır. وَلْيَعْلَمِ الْمُؤْمِنِ اَنَّ الْاُمُورَ بِتَقْدِيرِ اللّٰهِ Mümin insan bilməlidir ki, işlər Allahın təqdiri ilədir. فَرُبَّ شَيْنْ يَرَى ف۪يهِ شَرْ جَاءَهُ مِنْهُ الْخَيْرَ Bəzən insan şər gördüyü işdən nə gələ bilir? Xeyir gələ bilir. Allah-u Teala buyurur, فَاِنْ كَرِهْتُمُوهُنَّ فَعَسَى أَنْ تَكْرَهُ شَيْئًا وَيَجْعَلَ اللّٰهُ ف۪يهِ خَيْرًا كَثِيرًا Siz deyir, onları xoşlamadığınız zaman qadınları olabilsin, sizin xoşlamadığınız şeydə Allah-u Teala çoxlu xeyirlər qoyar. فَيَنْبَغْلِ رَجُلْ اَنْ يُرَاعِيَ هَذَا الْقُسُورِ Yəni, kişiyə vacibdir ki, bu kimi qüsurları, naqisliyi nəzərə alsın. وَيَغُدُّ طَرْفَ عَنْ بَعْضِ اَخْطَاءِ الزَّوْجَ Və zövcənin bəzi xatalarından keçsin, göz yumsun. اِلَّمْ يَكُنْ ف۪ي اِخْلَال بِشَرْعِلə Bir şərtlə ki, o işlərdə şəriətə xələl gətirmə yoxdursa. Və lə yəttəxid hədəl qüsur mübərrili ta'nifi şəxsiyyətin mara. Yəni, o orada olan qüsuru, naqisliyi qadının şəxsiyyətinə tənə etmək üçün bir bəhanə gətirməməlidir. Avul intiqas min qadriha fi kulli ani vəhin və yaxud hər hansı bir qüsuru qadını aşağılamaq üçün, dərəcəsini naqisləşdirmək üçün, yəni bir səbəb tutmamalı. Bəl yəcəlu hədəl hədif dəvaən li iləc. Əksinə, yəni, o da əyrilik keçir axı. Yəni, əksinədir, bu hədisi müalicə üçün bir dərman tutmalıdır. Hər hansı bir problem yarandığı zaman. Bu, lədəli ki, təvəqqəv zəvcə əl-qasir minə
الزوجه ولذلك يتوقع الزوج التقصير من الزوجه. Yani bunu bilen de yani kişi bilir ki artık yani kadından herhangi bir kusur ortaya çıkabilir. Yani insan bu hadisler bilen de yani onu derk eder ki kadında eğrilik var. Bunun yaratılışında var, fitratinde var. Yani bilen de ki bu var. İnsan neye çalışır? Güzeşte gitmeye çalışır. Ama ne bak ki onu tam yani hesap eden de herhangi bir nakislik ortaya çıktığı zaman yani yola verebilmir. Ama bunu bilmesi, naqisliyin olduğunu bilmesi kişini güzəşdə getməyə yönəldir. Və həmçinin kişi xatırlamalıdır. Bu hədisdə ona dəlalət edir. Səhih Müslimdə keçir. Abu Hurayra radiyallahu anh buyurur ki, "Lə yəfraq müminu müminə." Bir kişi mümin qadına bütövlüklə, tam şəkildə nifrət etməsin. "İn kəriha minha xuluqan radiya minha xuluqan axar." Və bir əxlaqından xoşu gəlmədiyi zaman digər əxlaqından xoşu gələr. Deməli bu hədis ona dəlalət edir ki, ər zövcəsinə tam şəkildə nifrət etməməlidir. Hansı ki, o nifrət ayrılığa gətirib çıxardır. Əksinə, ondan hər hansı bir səhlənkarlıq, qüsur ortaya çıxdığı zaman ən yandura iləl cənibil müşriq min əxlaqiha əl-həsənə uxra. Onun digər parlaq, gözəl əxlaqına baxmalıdır. Və burada olan hər hansı bir naqisliyinə isə göz yummalıdır. Yaxşılıqlarını xatırlayaraq. Fəkəm ləhə min əyədin beyda aleyhə fissahihin. Necə ki, yəni qadının da nə qədər digər yaxşı işləri də olmuşdur. Aşıq radiyallahu anhə gələn rəvayətdə Və ləm ara imraatən qaddu xeyran fil dini min Zeynəb. Aşıq radiyallahu anhə deyir ki, mən dinində Zeynəbdən daha xeyirli qadın görmədim. Və ətqa lillahi və astaq hədifə. Onun kimi təqvalı, onun kimi doğru danışan görmədim. Və avsallir rahimi və adam sadaqatən. Və onun kimi qohumluq əlaqəsini birləşdirən və onun kimi çox sədəqə verən birisini görmədim. Və əşəddü ibtidələn li nəfsiyə fil əməli ləzi təsaddaqə bihi və təqarrabə bihi. Və həmçinin etdiyi əməldə, verdiyi sədəqəsində, Allaha yaxınlaşdığı əməlində özünü isə ən aşağı görən, şiddətli şəkildə sadə görən birisini görmədim. Mə ədə səvra min hiddətin kənət fiyhə tüsriu min həlfeyə. Və bəzi onda onun təbiətində olan yəni bir çılğınlığı idi ki, və dərhal da ondan qayıdardı. Yəni onun kimisini görmək. Fi hədəl hədiyyət dəlil alə ənəl mər lə budən yəkuna fi həfəvar. Yəni bu özü dəlildir ki, qadından müəyyən xətalar, qüsur çıxmalıdır. Fələ buddə lizzəvcil aqili və ağıllı kişi də bu çıxan xətalardan da göz yummalıdır, yola verməlidir və bağışlamalıdır. Mələm yəkun fiddi, əgər o xətalar dində deyilsə, binnada ilə mətiyə o məhəsinə uxra və mübah olan işlərdədirsə, digər yaxşılıqlarını xatırlayaraq göz yummalıdır. Bəl undur keyfə kəni Zübeyrin Avvam. Bax deyir, Zübeyrin Avvam radiyallahu anhu necə göz yumardı zövcəsinin etdiyi əməllərinə. Buxarıda gələn rəvayətdə Əsmə radiyallahu anhədən deyir ki, Kuntu əcinu və ləm əkun əxbiz və kəni yaxbizu li caratu minəl ansar və künnə nisvət sıdq. Deyir ki, mən deyir, xəmiri yoğurardım, amma çörək pişirməzdim. Çörəyi mənim üçün ansarlardan olan qonşularım, qadınlar pişirərdi. Və onlar doğru qadınlar idi. Və idə vacədə zəv təqsirən fi şeyin fəliyyətədəkkər səyirə əməli zəvcətib dayibə və buna görə kişidir, qadında hər hansı bir qüsurlar, naqisliklər gördüyü zaman zəvcəsinin digər yaxşı əməllərini xatırlasın və bihədə yəişu məəhə səlimə sar və bununla deyir, onunla bu, yəni bunlar xatırladığı zaman onunla qəlbi salamat olduğu halda yaşayır. Fələ bu dəli zəvcən əniyyətə xatta kullun minhümə həfəvatil axar. Hər ikisi də, həm kişi, həm şimdə qadın bir-birlərinin yəni xatalarından keçməyi bacarmalıdır. Hətta təstəmir həyatı zəvciyə bununla da yəni ər-arvadlıq həyatının davam etməsi üçün. Bu da Qəzər Rahimullah deyir ki, Vələm ənnə ən leysə xüsnül xuluq məlumarad kəful ədə ənhə. Bil ki, gözəl əxlaq yəni ona əziyyət verməmək deyildir. Gözəl əxlaq qadına əziyyət verməmək deyildir. Əksinə deyil, gözəl əxlaq onun əziyyətinə dözməkdir. Və o qəzəbləndiyi zaman, özündən çıxdığı zaman
ona qarşı səbirli olmaqdır. Bu da Peygamber sallallahu aleyhi ve sellemi nümunə götürerek. Fakat kânet nisâuhu turâci'nehu l-kelâm ve tehcuruhu el-vâhidat minhü yumman ilalli. Hatta Peygamber sallallahu aleyhi ve sellem zövcələri ona cevap qaytarar. Ve onlardan biri gün ərzində, akşama kadar onu danıştırmazdı. Yani Peygamber sallallahu aleyhi ve sellem. Buhari Müslim'e gelen hadisdə Umar radiyallahu anh'da enne imratu râci'atu fil-kelâm. Umar radiyallahu anh'ın zövcəsi söz qaytarır. Fakala eturaciini ya lek'a, yani bu Arapça bir söz luka'a deyilir kişilere, kadın lek'a diye, ey luka'a diye sen bana söz qaytarırsan. Fakala inne azvaca Rasulullah sallallahu aleyhi ve sellem yuraci'ne, ve deyir ki Peygamber sallallahu aleyhi ve sellemin zövceleri o senden hayırlı olduğu halde ona söz qaytar. Yani Peygamber sallallahu aleyhi ve sellem senden de hayırlıdır ama onun zövceleri söz qaytarır. Umar radiyallahu anh diyor ki, "Xabet Hafsa ve Xasrat in raciatu." Onda kızı Hafsa, eğer söz qaytardısa, onda vay halına uduzdu ki, ziyana uğra. Thumma qali Hafsa. Sonra Umar adam Hafsa'ya diyor ki, "La tağtarri bibneti Ebi Quhafe." Sen deyir, Abu Bekir'in kızıyla aldanma. Yani Ayşe ile de. "Fe innehu nahibbu Rasulü." Çünkü o Peygamber sallallahu aleyhi ve sellem sevimlisidir. Sözcüler ise en çok sevdiği de. Ve havvafaha minel muraca, ve öz kızını Peygamber sallallahu aleyhi ve selleme karşı söz qaytarmaqdan çekindirir. Yine Buhari Müslim'e gelen hadiste Aişe radiyallahu anh'a qalet kâne Rasulullah sallallahu aleyhi ve sellem yakul li, ya Peygamber sallallahu aleyhi ve sellem bana deyirdi ki, Aişe radiyallahu anh deyir, inni le a'rifu gadabek min ridak. Fakalet ve keyfe ta'rifuhu. Peygamber sallallahu aleyhi ve sellem Aişe radiyallahu anh deyir ki, ben deyir, senin deyir gəzəbli vaxtını və razı olduğun vaxtı mən ayıra bilirəm. Və Aşır Adiyan tərcümə soruşsan necə bilirsən? Deyir ki, İzə radiyti qult lə və iləhi Muhammed. Sən razı olduğun zaman deyirsən ki, xeyr Muhammedin ilahına and olsun, Rəbbinə and olsun. Amma qəzəbləndiğin zaman deyirsən, qult lə və iləhi İbrahim. İbrahimin ilahına and olsun. Qaləs sadaq innəmə əhcur ismədi, mən qəzəbləndiyim zaman sadəcə sənin adını tərk edirəm də. Və fi rivayət ənəhu sallallahu aleyhi və səlləm qalə ləhə, başqa rivayətdə isə Peygamber sallallahu aleyhi və səlləm deyir, inni lə'aləm idə kunti anni radiyə və idə kunti aleyyə qadbə, mən bilirəm sən nə vaxt razı qalıbsan, nə vaxt qəzəblisən. Qalət min eynə tərifi dəlik və tərifu dəlik. Aşır Adiyan soruşu ki, sen bunu hardan biliyorsan? Qala əmə idə kunti anni radiyə fe inneki təqulin lə və rabbim. Burada isə başqa ləfsinə, sən razı qaldığın zaman deyirsən ki, xeyr Muhammedin Rəbbinə and olsun. Qəzəbləndiyin zaman isə deyirsən ki, və rabbi İbrahim, İbrahim Rəbbinə and olsun. Qalət əcəl deyir ki, bəli vallah ya Rasulallah, mə əhcuru illə ismək, yalnız sənin adını, yəni ismini tərk edirəm. Bəl undur ilə hədəl məvqifi ləzi aləcə fihi Nəbi s.ə.v. bil hikmə. Hətta sən deyir, bu mənzərəyə, bu hadisəyə bax, Peyğəmbər s.ə.v. necə hikmətlə müalicə etmişdir. Və müraat li məşailil mar'a və ləti dəfə'ə əl-ğayrə. Necə deyir Peyğəmbər s.ə.v. Orada kadının hislerini, hissiyatını nəzərə almışdır. Hansı ki, o onlar da qeyrətdən, yəni qeyrətdən qısqancılıqdan doğmuşdur. Fəqat axraca Ənəsə min hadisi Ənəs ibn Məlik. Bu hədis keçir İmam Əhməd, İmam Nəsəinin kitabında. Ənəs radiyallahu Ənəs ibn Məlik radiyallahu anhdan gəlir. Qala kana nəbiyyu sallallahu əleyhi və səlləm ində bəzi nisaihi. Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələrinin birisinin yanında idi. فأرسلت إحدى أمهات المؤمنين صفية بصحفة فيها طعام. Ve müminlerin analarından biri, yani diğer zövcelerinden biri bir kabda yemek gönderir. فضربت التي النبي صلى الله عليه وسلم في بيتها. Yani mesela bu zövcesinin evindedir. Başka zövcesi de yemek gönderir. Ve bu evinde olduğu zövce vurarak o kabı sındırır. Vahiyyə Aişə, o da sındıran kimdir? Aişə radiyallahu anhədir. Xidmətçini əlinə vuraraq qabı sındırır. Fəsəqatatı səhfətü fənfələqat. Yəni qaba vurur və qab yerə düşərək sınır. Fəcəmən Nəbi Yusasa, Peyğəmbər səhəm o qabı yığır. O qırıqları yığır. Thümmə cəalə yecmə fihət da'an, və qabı da yığandı, sonra yeməyi yığır.
Ve yakulu gârat ummukum. Ve diyor ki sizin ananız diye kıskandı. Gârat ummukum. İkinci defa diyor ki sizin ananız kıskandı. Thumme habesel hadim. Sonra diyor hizmetçini saklıyor. O kimki yemeğe getirdi. Diyor dayan. Diyor ki gözle. Hatta ete bi sahfati min indilleti huve fi beyti. Buna diyor ki yemeği getir. Kabrı getir. Fedefe sahfete sahiha leti kusirat sahfetuha ve emsekel meksura fi beyti. Elleti kusirat. O sınıf kabı. Bu evde saklayır ve sağlam kabı verip gönderir ona. Ondur ahir habib. Diyor, bak diyor sevimli kardeşim. Peygamber sallallahu aleyhi ve sellem'in davranışına. Böyle bir halda. Ve keyfe alaca. Nece muhalece etti. Ve keyfe ennel mevh marra dune ednemiş. Mesele de hiçbir problem olmadan bir hal oldu diyor. Ve leke ente tekayyel in hadete hâda leke. Sen bir tesevvür eyle. Bu senin başına gelse nece olardı. Fema de kunte setefa. Sen ne edecekti? Cevabı değil sana bırakırım diyor. Ve bundan sonra gelir 10. İnşallah mevzu biraz uzundu. Bununla...